Real nefrində Kamil Eldar oğludur. ADEX 2018 Azərbaycan Beynəlxalq Müdafiə Sərgisi öz işini davam elətdirir. Expo mərkəzdəyik. Sərgidə Azərbaycan istehsal olan döyüş məmulatları nümayiş elətdirilir. Elə yanında dayandığım gürcə tipli Azərbaycan istehsal olan döyüş avtomobili də sərgidə nümayiş elətdirilir. Döyüş avtomobili yeni modifikasiya olunub, bir sıra avtomobilə əlavələr edilib. Bu da döyüş zamanı hərbiçilərin üstünlüyünü artırır. Eyni zamanda gördüyünüz kimi avtomobilin yan tərəfində, çöl tərəfində bu tip silah da quraşdırılıb ki, bu da hərbiçilərin döyüş zamanı operativliyini və aktivliyini artırır. Sərgidə nümayiş olunan məmulatlar bununla da yekunlaşmır. Təbii ki, biz Real Televiziyası olaraq bütün bunların hər birini sizə təqdim eləyəcəyik. Qeyd etmək istəyirəm ki, sərgidə daha çox diqqət faktik olaraq Azərbaycan stendlərinədir. Elə hazırda da mənim yaxınlaşdığım stenddə Azərbaycan istehsal olan silahlara maraqlar var. Hal-hazırda silah mütəxəssisi bizim yanımızdadır. Emin müəllim, hər vaxtınız xeyir olsun. Bir etmək istərdim ki, bu silahlarla bağlı bizə nələr deyə bilərsiniz? Silahların taktiki, texniki xüsusiyyətləri ilə bağlı. Ümumiyyətcə, hansı üstünlükləri var? İlk dəfə istehsal olunur, səhv edəmirəmsə bu silah. Bu, yeni Azərbaycan avtomatıdır. Kalibr 7.62, 39 mm-likdir. Atış məsafəsi 1000 metrdir bunun. Deməli, bu silahın üstünlüyü nədən ibarətdir? 50 tutumlu sandıqçıya malikdir. Ya bu dünyada ilk dəfə tətbiq olunur. 50 tutumlu sandıqca effektiv döyüş aparmaq üçün çox effektlidir və 6 pilləli teleskopik qundağa malikdir. Eyni zamanda lazer tuşlayıcı var hədəfin yerini aşkarlamaq üçün və kolimatorla təchiz olunub. Kolimatordan əlavə bu silahın üzərinə pikatini plankalar yerləşdirilib ki, müxtəlif növ döyüş vasitələrini bunun üzərinə əlavə eləsin. Bu dünyada ilkdir. Dünyada ilk dəfədir belə bir silah. Bəli, belə bir silah yaradılıb və bunun sandıqçası 50 güllə tutumuna malikdir. Silahın gecə və günüz istifadə qaydaları əvvəlkilərinə nə ilə fərqlənir? Deməli, burada pikatin, bayaq qeyd etdiyim ki, burada pikatin planka biz bunun üzərinə bərkitmişik. Pikatin plankanın hesabına biz burada gecə görmə nişangahlarını da əlavə eləyə bilərik ki, gecə effektiv döyüş yaratmağı da kömək eləsin və eyni zamanda bunda lazer tuşlayıcı var. Gecə döyüşlərini sərbəst aparmaq üçün. Çox müasir yeni bir Azərbaycan silahıdır. Silahın su altında istifadə edilməsi mümkün mü? Yox, elə su. Yox, yox. O başqa növ silahlardır. Bu, quru döyüşlərində. Quru döyüşlərində daha çox bu silahların istifadəsi bundan sonra mümkün olacaq. Mən belə başa düşürəm. Bəli. Çox düzgün qeyd edirsiniz. 50 tutumlu olduğu üçün effektiv döyüş qabiliyyətinə malikdir. Eyni zamanda 50 tutum olduğu da digər silahlardan Azərbaycan istehsalı olan bu avtomat silahın da üstünlüyünü artırır. Çünki həm döyüş zamanı operativlik artır, əlavə mərmilərə ehtiyac olmur. Bəli, bu əlavə yükün azaldılmasına gətirir, çıxardır. Deməli, 50 ədəd sandıqçada güllə olduğuna görə 4-5 maqazin kifayət edir ki, 2-3 saatlik döyüşə aparasan. Yeni bir şeydir. Təşəkkür edirəm Emin müəllim və hörmətli tamaşaçılar qeyd etmək istəyirəm ki, hal-hazırda Azərbaycan stendində kifayət qədər yerli istehsal olan silahlar var və həmin silahlar da gördüyünüz kimi elə sərgi iştirakçıları tərəfindən maraqla qarşılanır. Burada diqqət çəkən məqamlardan biri də yalquzaq snayperidir ki, məhz sərgidə nümayiş elətdirilir və snayperin bir neçə növləri var burada fərqlilikdir. Xüsusilə qeyd etmək istəyirəm ki, bu snayperlər məhz yerli istehsaldır. İndi snayperlər barədə bizə daha ətraflı informasiyanı elə Müdafiə Nazirliyi sənayesinin əməkdaşı Azad müəllim ətraflı məlumat verəcək. Azad müəllim, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Ümumiyyətcə, bu silahların taktiki, texniki xüsusiyyətləri ilə bağlı bizə nə deyə bilərsiniz? İlk dəfə istehsal nümayiş etdirilən silahlarımız hansılardır? Gördüyümüz yalquzaq snayper tüfəngi artıq silahlanmadadır, istifadə olunur. Hətta biz onu ixrac deyirik, 1000 metrə qədər atış məsafəsi var, çox yüksək dəyiliyən olan malik bir snayper tüfəngi və ilk dəfə NATO standartında olan bir snayper tüfəngi, 7.62, 51 mm. Snayperin özəlliyi nədədir? Snayperin özəlliyi onun atış dəqiqliyində və bir də ki, snayper tüfəngində profesional snayper tüfənginə xas olan bütün tənzimlənmə xüsusiyyətləri nəzərdə tutulub. Yəni, tətiyin gedişi, qüvvəsi, hətta barmağın istiqamətini belə dəyişməklə, qundağın uzunluğunu tənzimləmək, yanağın hündürlüyün və arxalığı
bütün tənzimləmələr bu tüfəngdə var. Bu da imkan verir ki, yüksək dəyiliyə malik atış aparmaq. Belə deyək, əvvəlki növ snayper tüfənglərindən bu snayper tüfənginin daha çox fərqi nədir? Yəni, atış məsafəsini nəzərdə tuturam mən. Atış məsafəsi standart, yəni yüksək dəyiliyə malik olan tüfənglərə uyğundur. 1000 metr atış məsafəsi kifayət edir bu çapda olan tüfənglər. Burada digər silahlar da var. Məsəl üçün, bunlar səfələrimizə RPG-lərdir. Bəli. Bunlarla bağlı hansı informasiyanı verə bilərsiniz izləyicilərimizə? Tahtan duvatlarıdır. Qumbara atan nasib ki, bütün növ qumbara atan atış yığımlarını atış aparmağa imkan verir. Burada da gördüyümüz kumulativ tandem başlıqlı atəş yığımı, termobarik və adi kumulativ. Təşəkkür edirəm Azad müəllim. Eyni zamanda burada mən hərbi geyimlər də gördüm. Təbii ki, bütün bunlar da bizim yerli istehsal olan hərbi geyimlərimizdir. Bunlar artıq ordu arsenalına var mı? Bəli, istifadə olunur mu? Bəli, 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 bəli. Gördüyünüz burada müxtəlif xüsusi tənatlı paltarlardır. Yəni, soyuq iqlim şəraiti üçün nəzərdə tutulmuş, sonra düşmən müşahidəsindən, mən nəzərdə tuturam, termal kameralardan, gecə görmə sistemlərindən müşahidə gizləyən paltarlar və zirehli gödəkçə. Azad müəllim, eyni zamanda mən bizdən qarşımızda duran komanda və mortar tipli digər döyüş məmulatlarını da elə izləyicilərimizə göstərmək istəyirəm. Arif Zəhmət olmasa həmin məmulatları da göstərək. Bunlar da yerli istehsaldır. Bunlarla bağlı ümumilikdə hansı informasiyanı verə bilərik? Bunlar ilk dəfədir mi bizim orduda var, sərgidə nümayiş elətdirilir? Bu gördüyümüz minatanların sırasında yeni minatan o kənarda gördüyümüz. O 81 mm minatandır, NATO standartına uyğun. Onu biz yeni layihə etmişik. Və ilk dəfədir bu minatan sərgidə nümayiş olunur. Bu NATO standartına uyğun minatandır. Bunun 82 mm-lik variantı var. Hansı ki biz silahlı qüvvələrə istifadəyə vermişik. Və həmin o 82 mm-lik minatanlar mən fəxrlə qeyd eləmək istəyirəm ki, aprel döyüşlərində çox geniş istifadə olunub. Amma bu isə onun 81 mm-lik NATO standartına variantı. Özəllikləri nədən ibarətdir? Uzaq mənzillidir. Atış məsafəsi 5500 metr təşkil edir. Bəli. Təşəkkür edirəm Azad müəllim verdiyiniz ətraflı informasiya üçün. Hörmətli tamaşaçılar, qeyd edeyim ki, Bakı Expo mərkəzdə ADEX 2018 3-cü Azərbaycan Beynəlxalq Müdafiə Sərgisi davam edir. Biz də Real Televiziyası olaraq məhz sərgini birbaşa olaraq sizə təqdim edirik. Məndən isə hələlik bu qədər. Siz isə Realı izləməkdə davam edin.